Selamun aleyküm. Hoş geldin. Sağ olun, çok sağ olun, çok sağ olun. Ha, biz artık pazarlığımıza başlayalım. Kartofun içinde glazok pişireceğim. İnşallah görək tadı necə olur. Yəqin ki, bəyənər. Və dostlarımız, sənətçi yoldaşlarımız da bəyənər və tamaşaçılarımız da bəyənər. Burada ən əsası iri kartoflar götürməliyik. Çünki iri kartofun içinə yerləşməlidir o. Kartofumuzu götürdük və soğanı bir dənə zəhmət olmasa, satıcı qardaşımız kimdir, bir dənə zəhmət olmasa yaxınlaşsın bura. Soruşaq, bu soğan hara soğandı, bu haradı? Orada soğanımız var. Adın necə oldu? Cəlal. Cəlal? Bax ya, şad oldum. Bu soğan hara soğandı? Bərdə soğanı. Bəs bu? Bərdə soğandı. Bu yəqin ki, höfsan olar. Höfsan soğandı. Bəs oradakı? Ağdam soğanı. Elə Bərdə, Ağdam, fərqi yoxdur, höfsan, hamısı Azərbaycandır. Mənə elə gəlir ki, bu soğandan yığaq. Ağdam soğanından yığaq. Ara seçkilik olmasın, sadəcə olaraq gözəldir. Həm də təzə soğandır da bu. Çünki rəngindən bilinir. Biz bunu, əziz dostlar, buğlama üçün eləyirik. Biz ətimizi də birazdan alacaq inşallah. Mənə elə gəlir ki, bu qədər soğan bəs eləyər. İnşallah bunları yığım, axırda tərəziyə qoyulacaq bunlar. Bu roz və pomidordan götürməyəcək, çünki bu əsas salata yaxşıdır, salat üçün yaxşı olur. Amma biz burada, məsəl üçün, bax, belə pomidorlar daha gözəl olar. Ağdaş, ağdaşdır bu, ağdaşdır. Götürək bununla. Burada da yenə, harada bərk pomidorlar var, onları seçməlisiniz, dostlar. Çünki tez dağılmamaq üçün, yəni bu pomidorlar məsləhətlidir, bərkini seçməlisiniz. Sonra bizə nə lazım olacaq? Bizə acı biber də olar. Acı biber. Fərqi yoxdur bunlar, acı biber. Bir dənə bəs eləyər məncə, bir dənə bəs eləyər. Çünki çox acı eləmək olmaz, çünki ağız dadına uyğun. Yəni, ola bilər kimsə acı xoşlamaz. Biz acı xoşlayarıq, ona görə bu təbii bir haldır. Ona görə də biz onun normasını da eləməliyik. Əziz dostlar, gəldik Göygöyərti addelinə gəldik. Burada petruşkamız olmadığı üçün biz çalışmalıyıq ki, kişniş götürək. Bir dənə kişniş bəs eləyər məncə. Şüit də olar götürsəm, bir dəstə də şüit götürək və Cəlal bəy, paket varmı? Aha, maşallah, görürəm, burada çox gözəl qulluqdur. Salam əleyküm. Salam əleyküm, hoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirik. Adınız necə oldu? Ramin. Ramin. Deməli, biz quzu əti götürəcəyik, əziz qardaşım. Yəqin ki, quzu ətində var, maşallah. Amma ilk öncə yeni qaydalara riayət eləyərək, burada spirtiyüz də var, mən gördüm ki, əlimizi spirtləyək, mən özüm doğramaq istəyərəm əti. Başlayaq iş başla. Deməli, əziz dostlar, biz quzunun əsasən zing hissələrini götürməliyik. Qol, bilməyəm, indi qardaş bu budundan... Yox, elə qabırqa da götürmək olar, problem yoxdur. Boyun, qol, lapatka deyilən bir hissə. Və biz artıq iş başına keçək. Qardaşdan icazə aldım ki, icazə ver özüm. Çünki dağ adamı adətən bu işləri bilir. Ətin vəzi deyilən bir yerlər var ki, onlar çıxmalıdır mütləq. Səhv eləmirəm ki, usta? Evet.
adətən sümüklü olan hissələr buğlamada çox gözəl dad verir. Bunu da çalışaq ki, bıraq. Burada qurt yeməz deyilən bir hissəsi var, əziz dostlar. Bunu mütləq çıxardıb atmalısınız. Deməli, gəl ki, bəs eləyək, bir balaca da quyruq əlavə eləyək. Tamaşaçılar, biz ilk bağa baxmağa gələndə bir qarpız almışdıq. Qarpızı yedik, amma tumunu əkdik. Bir məqamı mütləq qeyd edim ki, bu günləri bizim çox yaxşı bir qonağımız var. Belə deyək, adətən belə deyirlər. Deyirlər, filankəsi tanıyırsan, deyir ki, vallah yol yoldaşı olmamışam. Amma bu günləri bizə təşrif buyuran qonağımızla bir neçə dəfə yol yoldaşı olmuşuq. Çox yaxşı yoldaşlığı var insanın. Bugünkü bizim sənətkarımız, Respublikamızın əməkdar artisti Babək Niftəliyevdir. Özü də deyim ki, Babək qəşək qoyun kəsə bilir. Qoyunu soyur, yeməyə qəşək özü hazırlayır. İnanıram ki, Babəklə biz bu günləri çox gözəl bir bağ havası təqdim edə biləcəyik. Amma bilmirəm, niyə görəsə Babək gecikir. Ola bilsin ki, ya onu da bilməz, inanmıram. Ya Göygöldən gəlir, ya Hacı kənddən gəlir, dağdan gəlir. Da dağlar oğlu dağlar, hardan gələcək? Bəlkə bir zəng eləyim, görün Babək hardadır. Bəli, Aytəkin xanım. Necəsən? Hardasan? Gözləyirəm ya artıq səni. Bugündür, bəs mən elə bildim ki, sabahdır. Mən hələ Göygöldəyimi çıxmamışam. Necə yəni? Boşa düşmədim, bəs sən dedin, mən tezdən çıxmışam. Gəlib uşaqlar. Gəl oldum, Babək, bəs bugün biz neyinəcəkdik? Xoş gəldin sən, necəsən, nə var, nə yox? Necəsiz Aytəkin xanım, istədim biraz zarafat olsun. Belə zarafat eləmək olar, Babək. Bu boyda, bax. Bir də ki, mən çalışdım ki, o qonaqlarınız adətən, gedirlər, siz çağırandan sonra gedirlər bazara, amma mən hazırlıqlı gəlmişəm. Hə, sən belə sən var. Gəlmişəm, bəli, əli dolu gəlmişəm. Gördün də, yəqin görmüsən ki, bizdə bazara göndərir Aytəkin. Bəli, bəli, mən də vaxtında bazarlığımı elədim, gəldim. Sən beləsən də, Babək, xoş gəlmişsən. Çox sağ olun, təşəkkür edirəm. Çox sevinirik ki, bu günləri bağımızın sahibi sənsən. Gəl bağla biraz tanış ol. Tanış ol demişkən, bilmirəm sən bu günləri nə hazırlayacaqsan, demədir. Bu günlərin bizim hazırladığımız yeməklər özümə məxsus olan kartofun içini oyacaq, inşallah. İnşallah. Onun içində qlazok pişirəcəm sizə və o mənə məxsusdur. Və sizlər üçün hər kəsin hazırladığından bir balaca fərqli olaraq deyək, yəni, istəyərdim ki, sizə buğlama pişirim. Biz tərəfdə şalampır da deyirlər. Aha, onda buğlama pişirmək üçün bizim gözəl yerlərimiz var, şəraitimiz var. Bu bizim bağımız. Bağda bütün şərait var. Gözəl, gözəl. Şad oldum, əla bir yerdir. Fatımayı həqiqətən çox belə möhtəşəm bir kəndlərimizdən biridir. Babək, bugün hər yəqin qonaqlar dəvət etmisən özünlə bərabər. Etmişəm, etmişəm. Hə, nə gözəl. Onda bazarlığı verirsən, bəli. Amma mən istəyirəm ki, elə verilişimiz başlayan kimi, salamlaşan kimi Babəkin bir gözəl ifasını eşidək. Başlayıram, buyursun, buyursun. Sən gedirsən bağın o başına, mən də hazırlayıram yavaş-yavaş. Qarabağ cənnətdir, Şirvan gözəldir, Qarabağ cənnətdir.
gözeldi Şirvan gözeldi Karabağ cennetti Şirvan gözeldi. Ayteşe Hanım ne var burada? Bahar Bey, özüme söz Maşallah. Vermiştim ki hiç kese kömek eləmeyeceğim. Bu ne diye? Ben hamısını mən elədim ki. Maşallah, maşallah. Da belə olmalı da. Dost dosta nə gün nə lazımdır. Bəli, bəli. Deməli bizim burada göyərtimiz var, limonumuz var, sarımsağımız var. Bizim burada soğanımız, ətimiz, duzumuz, istiyotumuz, kartofumuz, pomidorumuz, biberimiz, acı biberimiz. Mən biləm ki Bahar Bey, bu əti sən xüsusi seçmişsən. Sən o qabiliyyətinə belə deyim ki, sən necə o qoyunu soyurdun, bəli, onu dəridən çıxardırdın, doğruyurdun. Yəni ətin rəngindən görürsünüz, adam çiçəyi yemək istəyir. Hə. Yəni ətin rənginə baxanda... Quyruq da var orada. Bəli, quyruq da eləmişəm, xüsusidir. Hə, Babək, başlaya bilərik. İnşallah başlayaq. Birinci, biz belə eləyəcəyik də. Buğlamanı pişirəcəyik. Hı-hı. Bu kartof buğlamaya adiyyəti yoxdur. Nə o silviçin yağının adiyyəti yoxdur, nə sarımsağın, nə limonun. Yəni sadəcə olaraq bu kartofun içini oyacağız. İnşallah birazdan da hinlən toyuq yumurtası gətirəcəyik. Kənd toyuğu. Bəh, bəh, bəh. Fatimə kəndinin toyuqlarından o yumurtalarından götürəcəyik və bunu hazırlayanda göstərəm də. İndi belə deməklə deyil. İndi nə lazımdır bizə? Bizə qazan lazımdır. Zəhmət olmasa qazanımızı da gətirin. Qazanı da gətirim. Zəhmət olmasa. Əti qəşəng yumuşuq, əziz dostlar. Və biz burada başlayırıq birinci soğanla. Soğanı lay-lay doğrayırıq. Yaxşı ki doğramamışam, Baba bəy. Yoxsa mən başqa xırda-xırda doğrayardım. Yox, yox, lay-lay doğrayırsınız, Ayşə xanım. Bunun
bütün demək olar ki yeməklərin içində, yəni bax bunu soğanlar mütləq lazımdır. Lay lay bax biraz yana qoyursunuz. Babək, sən tez-tez görürəm mən sosial şəbəkələrdə yeməklər hazırlayırsan, özü də dağda hazırlayıram onu. Dağda, ət burada, yeməkləri. Biz də çalışacağız ki, o dağın havasını bu Fatmayı kəndinə verək. Amma yayı da demək olar ki, Bakıda olmursan. Bəli, çox əksər vaxtı mən yəni iş yoxdursa, tədbir yoxdursa. Bəli, bəli, tədbir olmayanda mən rayonda oluram. Deməli, burada əziz dostlar, yəqin ki, yaxından götürə bilərsiniz. Yaxından götürə bilərsiniz. Deməli, soğanı lay-lay doğradıq. Belə, döşəmə kimi. Sonra biz burada birinci ətlərimizi düzürük. Burada, yəni gördüyünüz ki, xüsusi olaraq zing hissələrini almışıq. Maça hissələrini almışıq. Bizdə qol var. Burada əsas o sümüklü yerlər var. Demək, o önəmlidir də, ətin hansı hissəsini nə üçün istifadə edir? Bəli, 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 bəli. Yəni, burada bizdə qabırqa yoxdur. Yəni, qabırqa olsaydı, bel olsaydı, o xüsusi olaraq bu kebabda daha gözəl olmuşdur. Qəşəng çıxardırıq özəyini. Hərdən deyirlər ki, kişilər belə də özlərini deyirik, necə deyərik, sındırmırlar ki, yox, mən yemək niyə bişirim ki, evdə xanımım hazırlayır. Amma Babək belə hətta toxunuşundan görürəm ki, ətdir, soğandır, pomidordur. Bu işdən yaxşı anlayışı var. Babək, sən evdə belə görmürsən, yəni ki, yəqin atan da evdə. Yox, mən yəni çölçülüyüm var deyə, yəni mən adətən mən dağlarda oluram deyə. Özüm-özümə qulluq eləməyi xoşlayıram və evdəkilərdə, necə deyim, əlimin dadından doymam. Deməli, soğan, ət və pomidor. Hələlik, bunları mən belə yığdım bura. Bu yeməyin adına siz nə deyirsiniz, Babək? Biz buna buğlamada deyirik. Əsasən Qarabağ zonasında şalampır deyirik və şalampırda mən onu deyim ki, sizə bu pomidordur, məsəl üçün, burada göy-göyərtidir, yəni biberdir, bunları vurmuruq. Adətən vurmuruq. Çünki bizim tamam başqa bir mətbəximiz var da. Ancaq ki, bunu bütün hər kəsin ağız dadına uyğun, yəni mən bunu hazırlayacam inşallah. Allah deyən olsun, indi görəcəksiniz inşallah. Biz buna bilsən nə deyirik, Aytən, biz tərəfdə çoban buğlaması deyirlər. Çoban buğlamasında dediyim kimi. Ət olur, soğan olur, bir də ki, duz olur. Orada da əti bu qədər xırdalamırsa, orada əti elə bir ki, qolu bütöv bişirirsən, budu bütöv bişirirsən. O da ayrı yeməkdir. Bəli, bəli, yəni bu bütöv bişir. Aha, ora acı biber əlavə edəcəksin, yoxsa ehtiyac yoxdur? Bura acı biber bir parça edəcəm. Deyirəm ki, Babək. Bunu doğruya-doğruya, hazırlaya-hazırlaya, adam bir ürəyindən keçir ki, Babək nəsə bir ifa etsin canlı-canlı, hə? Olar. Olar elə. Olar, niyə olmuş ki? Ayrı düşdük, aylar ötdü, il oldum. Könlüm sənsiz, bir çalaya sel oldum. Ayrı düşdük, aylar ötdü, il oldum. Könlüm sənsiz, bir çalaya sel oldum. Bahçe saldım, qönçe açdım, gül oldu, gül oldum. Nə üçün sənin? Mən onu da bilmirəm, nə üçün səni, mən onu da bilmirəm, onu da bilmirəm. Nə üçün səni, mən onu da bilmirəm, nə üçün səni, mən onu da bilmirəm,
onu da bilmirəm ayar, onu da bilmirəm. Deməli quyruqları əlavə elədik. Səh gəldi. Firuz müəllim, haradasınız? Gəlirsiniz, çatırsınız mı? Bir dənə odun yadımdan çıxıbdı, zəhmət olmasa odundan, kömürdən bir şələ götürün gəlin. Bəli, yeməyimizi pişirmək üçün. Zəhmət olmasa, oldu, oldu, gözləyirik. Amma tez tərpəndi, nazə. Bəli, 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 yaddan çıxıb, bəli, bəli. Firuz müəllimi dəvət etmişsən, hə? Bəli, Firuz müəllimi dəvət etmişəm. Mən belə başa düşdüm. Biz bura yemək tam yarıya bişəndən sonra bizə onda lazım olacaqdır, yəni göyümüzdən. Bir də sizdən zəhmət olmasa su istəyərdim ki, buna bir istəkan ən azından su. Aha, mən kömək eləyərəm, sən davam et, mən su gətirərəm. Biz bunu Ayteşin xanım, yəni bir stəkan su əlavə edirik, çünki burada soğanın da suyu çıxacaq. Burada ətin öz suyu da çıxacaqdır və pomidorun da suyu çıxacaq. Onun yerə çox... Hazırlamışsın bu. Yəni bir dənə elə... Adamla çiğ çiğ yemək istəyir. İkin görüntünü verək. Yəni görünüş də gözəl olmalıdır. Duzu həmən əlavə edəcəksən? Duzu fərqi yoxdur, yəni indi də əlavə eləməliyik çünki, bax. Qərərində. Bəli, çox da duzlu eləmək olmaz ki. Çünki ola bilər ki, çox duzlu olar. Onda problem yaranır. Biz burada suyu əlavə edirik. Bir stəkan əlavə elədik. İki stəkan da əlavə eləmək olar. Aha, hazırdır. Demək olar ki, hazırdır və biz bu ət pişəndə düzdür. Körpə quzunun bir qədər ətin kəfi deyirik də. Yəni, kəfi olmur. Ancaq ki, çarşdığımız qədər yığacaq. Aha, aha. İnşallah. Onda... Deməli, istiyot da əlavə edirik buna. Obrisi yeməyə pişirmək üçün bizə yumurta lazım olacaq. Çünki kartofun içində, əziz dostlar, bən yenə deyirəm, kartofun içində qlazok pişirəcəm. Mən birinci dəfə o yeməyi görəcəm, pişirilməyini də, dadını da ona görə... İnşallah, inşallah, inşallah. Biz artıq bunu qoyduq közümüzün üstünə, közün üstünə qoyduq, pişməyə doğru. Gərək Firuz müəllim gəlsin ki, közdə olsun da, babək. Hə, bax, yadımdan sizə bax görürsün. Ona qədər bəlkə yumurtanı gedib gətirəsən. Başdır, gedim, gedim gətirəm. Kənd həyatı həqiqi gözəldir, əziz tamaşaçılarımız. Çip, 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 çip. Üç dənə buradan götürək. Maşallah, maşallah. Allah bərəkət versin. Gedək ya Allah. Babək də gəlib çıxsaydı. Gəldim, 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 gəldim. Yumurtalarınız da gəldi. 6 dənə yumurta gətmişəm bura. İnan ki, mən onu səbirsizliklə gözləyirəm ki, sənin o hazırlayacağın yemək necədir? İndi Firuz müəllim gələnə kimi biz indi burada belə eləyək, ha? Kartofumuz qəşəng yuyulubdur. Kartofumuzu kəsirik. Aha. İçini oyuruq. Aha. İçini oyuruq qəşəng. Boy, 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 gəlin, gəlin, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Nə gözəl yerdən məkan eləmişsiniz. Qarpız kəstim yeyən yox, vallah dərdimi bilən yox. Qarpız kəstim yeyən yox, vallah dərdimi bilən yox. Mən yanımla görüşdüm, gözün aydın deyən yox, durunam. Sən haralısan sormam, mən buralarda durmam. Gedəli sən əsmər yarım, gəlsinəm üstə durulam. Gedəli sən əsmər yarım, gəlsinəm üstə durulam. Yaralı durulam, yaralı durulam.
Gözel qonaqlardır paylaşıyor. Qonaqlarımızın səsi də yerindədir. Bu nədir belə? Gözləri də yerindədir. Bəs görün sizə nə gözəllik dağacaq. Bu nədir Allah? Bağa gələn ağacıdır. Bağa gələn ya qarpız gətirir, ya ağac deyil. Ya kaflıq ağac gətirir, ya ağac. Əslində bu daş palıd. Daş palıd ağacıdır. Bu bizim azadlığa çıxan o necə deyirlər? Gözəl müqəddəs torpaqlarımızdan gəlir. Bir nümunə gətirmişik. Atəşlik xanım. Bakı bağlarında da belə deyək da yetişsin. Onda zəngin özümüz öz əllərimizlə əkək, mətinlik, cəsarət, möhkəm bir bəli daş palıd ağacıdır. Sizinlə birlikdə biz bunu əkəcəyik ki dostluğumuz, münasibətimiz elə palıd kimi möhkəm olsun. Cəsarətli olsun. Bərəkətli olsun. Bir yerdə xahiş edirəm bağımızda mütləq bu ağacı əkəcəyik. Sizdən yadigar. Xatirə. Qarpız da heç də bağa gələn qarpız gətirməlidir. Hə, sahib mənim. Qarpız indi bunu da mən kəsəcəm Aytəkin xanım. Ürəyinizdə almasan bir arzu tutarıq Badəcan. Görək bir hələ bir rəqəm tutsun ürəyinizdə. Bunu kəsək ataq görək hansısı var bəxt nəticədə. Yan ağ düşdüm. Babəcan sən? Mən ikisi ağ, ikisi qara. Aytəkincan. Mən üçü qara, biri ağ. Mən də üçü qara, biri ağ. Ya Allah. Aa, buna bax. Aa, sən də belə şey dünyada şey yox. Aytəkin bur gəlsin. Şaf gəlsin. Yox, bizdik deyil. Nə tərə bizdik deyil. Heç kəs deyən kimi düşmədi. Nə tərə düşmədi. Buna bax. Şah durub, bir şah. Şah durub, nə belə durub, nə belə. Şah durub, bu. Allah hamının arzusuna, niyyətinə çatsın. İnşallah. Xoş gəlmisiniz. Çox sağ olun, Babəkin qonaqları. Babəkə can qurban. Babək bizim ən sevimli ifaçılarımızdandır. Elə səsi ilə Babək Xürrəmidi qılıncı ilə səs alan kimi Babək də öz şakraq səsi ilə Azərbaycan İncə Sənətinin Azərbaycan muğamına səs alan bir bizim gəncimizdir. Bilirsiniz də şərtimiz nədir? Bir ifaçıdır. Babək bizim cəsarətli, o cəngavər ifaçılarımızdan. Babək öz çöl adamıdır. Babək ovçu, Babək döyükçü, Babək... Adıma görə hərəkət edirsən. Hə, adıma görə hərəkət edirsən. Dağ kəllərini çiğində düşürən, belə Babək elə Babək deyil. Babək elə Babək. Amız xanım, siz heç hazırlayırsınız, mən görməmişəm. Mən görürəm. Kartofun içində yoğurursam. Sağ məlum, harada görmüşsünüz? Mən çöl adam, mən çöl. Bu mənə məxsus deyil, bunu harada görürəm? Yox, bunun içinə çox şeylər bunu əlavə eləyə bilərlər. Onun içində ət də bilərlər. Onu görmüşəm mən, onun ədviyyatda çox şeylər eləyə bilərlər, mən çöl adamıyam. Onda Babək, biz bunları hazırlayıq, qonaqlarımızın xəbəri var ha. Bilirsiniz də, Almaz xanım, sahib mənim şərtimiz nədir? Əgər bu günləri Babəkin qonaqpərvərliyindən xoşunuz gəlsə, biz bu bağın açarını bir həftəlik Babəkə həval edəcəyik. Allah eləyə, Allah eləyə. Bəlkə Almaz xanımla sahib mənimlə gözəl bir ifa eşidək. Biz ona qədər bunu hazır eləyək. Həqiqətən bu gözəl sənətkarların sahib müəllimində, Almaz xanımında səsləri bir-birinə o qədər uyğunlaşır ki, maşallah, el məclislərimizdə də görəndə çox şad oluruq. Yəni biz də, necə deyim, İllərdir ki, biz də çalışırıq, vuruşuruq. Maşallah, bunlar da illərin sənətkarlarıdır. Gəlin, duet götürək. Gözəl. Gəlsin, hə? Maşallah, gözəl duetlər var. Səsləsin, bəli, səsləsin. Aha, onda sahib mənim sizi yolluyuruq ifaya. Biz də Babəklə davam edirik. Bəli, bəli, bəli. Marağımı kəsb edən bu yeməyə. İllər boyu bu sevgini ürəyimdə saxlamışam Biz sən necə, ay sevgini, sənin üçün darıxmışam
sar anam kemen. Sensiz saadet uzak, menden ulduzlar gelmez. Gel senin çekim hemen, hasret kalan güretmene. Unut olup geçenleri, hasretim gül etmine. Bunu dolup geçenleri, sevgimizin hatrına. Hatırlı gül yerine saçlarını koklamışam. Hasretini yüreğime ilme ilme tutmuşam. Odunumuzu getirdim. Maşallah, odunumuz da geldi. Ne olmuştu? Kaçta boş odun kalıp, odun kalıp. Bayakta yemek kalıp burada. Yemek odunumuz yok. Yoktu. Odunumuz yok. Allah. Bayaktan hele oduna göre dayanık kalmışız. İnanırsınız, yemek hazırdır. Yemek hazırdır. Şimdi odun kalıyorsunuz, geçiyor odunla. İnşallah. Pişirersiniz yer. Güzel, hoş gelmişsiniz. Çok sağ olun, var olun. Bu isti yay aylarında ehvalınız necədir? Yaxşıdır, istidir, istidir, yay istirahat sönü. Ama siz de harcısı bağ, kentdə qalırsınız, Bakı kəndində, yoxsa? Yok, yok, biz Binəqədə qalırıq, hə, kent söyləyə oraya ki, bağ kimi bir şeydir. Çünkü bilirəm ki, həyət evində. Həyət evində qalırıq. Ama bura çok serin. Ama bura çok serin. Buranın oranın çok büyük təsiri var. Bura dənizin yaxın, çok dənizə yaxın. Ona göre hava burada çok yaşayır. Fiz, mən bilirsiniz də. Bax, mən gələndən işləyirəm. Görsün baba, yerdin qabiliyyətinə baxın. Bəli, maşallah. Yo, yo, yo. Əladır, əladır. Yumurtanı kartuşkanın içine döymüşsünüz. Bu mənə məxsusdur, Fiz mənə. İndi pişəcək orada. Deməli, bunun içine oyruq, kartofun içine oyruq. İçinə sindirsin yağ və duz əlavə eləyib, sonra yumurtanı qırıb bura göz qapağında qorusuz üstünə. Qayğanağı yumurtanı, nədir, kartofun içində eləyirsən də elə. Babekmon bu da. Qayğanağın kartofunu içində. Qayğanaq ayrı şeydir. Qayğanağı qarışdırırlar ama bu glazoku qarışdırmalar. Babekmon bunu bağladım. Bağladınız bunu. Hə, bu hazırdır. İnşallah birazdan zubastırın. Axı indi yumurta tez pişəcək. Kartuşka bak. Yox. O onu imkan vermir ki onun içinə hava keçsin. Onun dadına bak. Onun sirləri var da. Görürsən. Ama ben inanıyorum ki Babek bu günləri sizi de işlədəcək. Odunu necə gətirdirdi. Yanından çıxmış da. Firuz müəllimə əziyyət verdim. Firuz müəllim. Hoş gelmişsiniz. Sağ ol. Mən sizə dedim axı ki, Babek bu günləri tək etməyəcək. Bunları da mən hazırlamışdım. Düzdür. Vallahi məndən də öncə deməmişdim. Nəyə hazırlamışsınız? Siz burada nəyə hazırlamışsınız? Tamaşaçılarımıza niyə saç baş qoyursunuz? Burada nəyə hazırlamışsınız burada? Bir dənə bu kartofu gətirmişsiniz, bunları gətirmişsiniz. Soğan soymuşam. Tüm işləri mən görmüşəm.
Yox, əslində hələ şey burada hələ bir iş görülmüyor. Elə əti doğrayıb qoymuşsunuz bura. Hələ işlərindən sonradır. Bizmən, hə. Qonşu yemək lazımdır. Bunu boşaq qalamaq lazımdır. İnşallah. İndi ocağı kimə qalatdırırsan? İnşallah Firuz müəllim. Gör onu qara bilirsən. Ocağı bilərə inşallah qalayaq. Mən işlətməyə sarmışam. Baba bəkə siz kömək eləyin. Ocağı qalayın. Bu yeməyi ocağın üstünə qoyaq, sonra da ifa eşidək sizdən. Kaşları karalsan yar haralsan, a güzel haralsan yar haralsan. Kaşları karalsan yar karalsan, gözlerinden tanırım sen Bakının yaralsan. Bakının yaralsan yar haralsan, gözlerinden tanırım sen Bakının yaralsan. Bakının yaralsan yar haralsan. Şalı var, yanağında halı var. Bezi ceylan balası yar haralsan. Gözlerimden tanırım sen Bakının yaralsan. Bakının yaralsan yar haralsan. Gözlerimden tanırım sen Bakının yaralsan. Bakının yaralsan yar haralsan. Özünü öyme güzel, özünü öyme güzel, yar haralısın.
var. Bacı ceyran balası yar hararsa. Gözlerimden tanıdım sen Bakı'nın maralısan. Bakı'nın maralısan yar hararsan. Gözlerimden tanıdım sen Bakı'nın maralısan. Bakı'nın maralısan yar hararsan. Əziz xanımlar, gözəlliyinizi tam əminliklə biobalansa əmanət edə bilərsiniz. Dünyanın 60-dan çox ölkəsində biobalans satılır. Tərkibi təbii bitki yağları ilə, vitaminlərlə tam zəngindir. Biobalansın geniş çeşid seçimi ilə siz dərinizdəki və saçlarınızdakı problemləri tam aradan qaldıra bilərsiniz. İstədiyiniz apteklərdən, parfümeriya mağazalarından əldə etmək olar. Tam əminliklə biobalansın bütün məhsullarından istifadə edin. Dərinizi və saçlarınızı biobalansa əmanət edin. Deyirəm elə bağınki da tumdur. Bu tumdan yiyə-yiyə əlbəttə ki, biraz başımız qarışar. Elə nə yaxşı, nə xoş qonaqların da başını biraz tumdan qataram. Bir də ki, tək tumlar yox, eyni zamanda müəyyən çərəzlər var ki, biz bu çərəzlərlə də hətta evlatlarımızın belə sevindirə bilərik. Ballı kökə, ay Allah, çox sevirəm. Bir məlumatı mütləq xatırlatmalıyam ki, Lord tumları 4 qat qovrulma texnologiyası ilə hazırlanır. Mən bu kökənin dadına baxacağım. Bax, uşaqlığımı xatırladım. Deyirəm ki, Almaz xan, babək yeməyi hazırlayana qədər bunu özünüz məncə bağımıza bastırın. Hə. Çünki bir halda ki, siz özünüz bizə bunu hədiyə gətirmişsiniz bağımıza. Atakin xanım, sözünüzü kəsirəm. Bu, bayaq da qeydim ki, bu ağaç deməli ən çox Zəngilanda, Zəngilan torpağında bitən daş palıd adlanır. Və mən arzu eləyirəm ki, bizim elə bütün bax, Azərbaycanımızın azad olan torpaqlarında bu ağacdan olsun. Çünki bayaq da qeyd etdik, möhkəmlik, cəsarət, bütövlük ağacıdır. Və elə Bakı bağlarında da düzdür, rast gəlməmişəm. Siz rast gəlmişsiniz. Yo, bizim heç bağda yoxdur ağaçda. Sizin bağda yoxdur. İnşallah bunu əkək, Atəki xanım. Gör nə ağac olacaq. Vallahi necə olacaq. Vallahi sizin bağın yaraşıq olacaq bu. Ya, bağın yaraşıq. İnşallah. Amma bolca su verim. Hər axşam, adətən də axşam sulayanda daha çox torpaq onu özünə çəkir. Yəni, hər axşam, hər səhər sulasanız, biz gələn dəfə gələndə görəcək ki, burada çox böyük bir ağaç gətirim. Var. Onda biz gedək. Gedək. Çay süfrəsini hazırlayaq. Çünki bir halda ki bu günləri xanım qonağı bizik. Kömək eləyək də Babəkdir də. Neyinəyək? Babək bu günləri. Demək olar ki, işinin çoxunu bizə yüklədi. Ey, yox Babək. Görək indi səndən qonaqlar razı olacaq. Amma Babək eləli dadlıdır. Dadlıdır. Hə, inşallah onda gedək. Çay süfrəsi hazırdır, onda qonaqları şey çağırın Almaz xanım, gəlsinlər. Hamısı çağıraq. Süfrəniz hazırdır, gələ bilərsiniz. Buyurun, gəlin. Hamısı gözləyir. Çünki bağın yaraşığı çaydır. Bəli. Əyləşin Almaz xanım, qonaqlarımız da gəlsin. Gözəl bir çay süzək. Xoş gəlmişsiniz, görürsünüz sizin üçün necə gözəl çay süfrəsi hazırlamışıq. Hoş gördük, hoş gördük. Nə gözəl. Necəsiniz? Hə, Babək gəlmədi bə. Babək simavarı gətirəcək. Gülbən sizə hələ simavarı. Babək
Babək özü bilir də qonaqlara nə vaxt çay vermək lazımdır. Ən yüngül iş sahibəm sizə düşmüşdür. Aytaçı xanım, niyə qarpuz gətirdim? Qarpuzu kəsim özü attım, bir də şah düşdü. Sizi biz kimiz istədik? Bizim xeyrimiz deyil ki, düşdü. Firuz məndə ocaq qaladı. Babək bəy də ki, sağ olsun, yaxşı yaxşı işlədi nə mi? Almaz xanım ağac əkdik. Almaz xanımın işi lap ağırdı. Biz ağac əkdik, ağacı suladıq da, süfrəni hazırladıq da. Allah canını sağ eləsin. Yox, Firuz mən də sağ olsun, Babək bəy də sağ olsun ki, bizə. Yox, mən Babəkim sən nədir, Babək? Babəkin bircə işi var ki, bu. Qoy çayısın, Mərcanım. Hər bir dərdin dərmanı çay, çay, çay. Armudu istəkanda çay, ürəyimiz yananda çay. Adlısan, dadlısan çay, çay, çay. Ətirlisən, dadlısan çay, çay, çay. Armudu istəkanda çay. Yəni, armudu istəkan burada deyil, Babək çaylarda. Ürəyimiz yananda çay. Boy, Babək çay, süs, süsün çay, çay, çay. O söz mənlik deyil, xanımlarıqdır. Babək işin axıra qədər ay, Almaz xanım. Süzərəm, gözüm üstə. Elə gözəl çay süzəcəm. Ev yəsi sənsən, qardaş. Evin balacaqsa sənsən. Çay süzmək güya hava qoşu. Firuz müəllim, bazarlığa getmişəm. Hamıya işləyən sənə burada. Nə bilim, kartofu almışam, əti doğramışam. Pişirmişəm. Ondan sonra pişirmişəm. Neyli, çay da bir süzər, yeyib yox. Bilirəm, indi ən azından o dadlı olmağı söz, siz də bir nəsə bir şey. Elədir, sənə ocaq qaladı. Maşallah, ocaq qaladı. Sahib müəllim qarpız gətirdi. Qarpız kəsmişəm, bizim xeyrimizə Amma xoş gəlmişsiniz. Çox sağ olun. Bu günləri xoşdur doğrudan. Doğrudan da bağ havasının bir ayrı ləzzəti var Aytəkin xanım. Bəli, Babək nə yaxşı qonaqlar dəvət etmişsən elə. Bu havana bizim Azərbaycanımızın qaymaqları burada əyləşibdir. Sağ ol, Babək. Yəni, çox sağ ol. Maşallah olsun, biz fəxr eləməliyik ki, bəli, biz Azərbaycanıyıq və Azərbaycanı necə deyim, layiqincə qulluq edirik və təmsil edirik və onunla da qürur və fəxr duyuruq ki. Və biz muğamın keşiyində ayıq-sayıq dayanmışıq. Bir şükürlər olsun Allahımıza. Azərbaycanımızı xarici ölkələrdə təmsil edirik və onunla yanaşı xalqımıza çalışırıq ki, böyük zövq verək. Burada bir səmimiyyət var. Mehribançılıq var. Bir halda da ki, əsas odur ki, biz şans veririk insanlara ki, qonaqları görək necə qarşılayırlar. Çünki biz Babəkin qonaq qarşılamağına bələd olduğumuz üçün elə bugünlər bu bağı ona həvalə etdik. İnanıram ki, Babək sənin o hazırlığından heç kəs narazı getməyəcəkdir. İnşallah. Mən istəyirəm ki, bu çaylarımızı süzək, qonaqlarımıza təqdim edək, hə? Həl olar, həl olar. Kim eləyəcək? Görək hələn, kəs sayılır. Mən də süzə biləyəcək. Hamımız eləyə bilərik. Hamımız süzəcək. Bəlkə siz eləyəsiniz onu. Hə, özüm eləyəcəm, bir dəqiqə deyək. Ay, nə gözəl, çox sağ ol. Gözəl bir ifa işidək. Firuz məndə bir çayın dadlaması, göy nə çay süzdür. Gələndən sonra baxarım. Qoyun buyruğu. Bu baxım dadana görə. Bəh, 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 bəh. Sımalar sayıldı. Xanəmdə çayda qalqa, dur. Xanəmdə süzdür, çay nətər olacaq. Thank you.
vəfadar ki bizə yar olsun. Dilməz ruhumuza dil verib əzar olsun. Vermən adana könül, sirniyagah etməl. Demək eşq əhli gərək, dəhlidə bir ar olsun. Arzumdur vətənimdə yaşayan hər bir kəs. Arzumdur vətənimdə yaşayan hər bir kəs. Qəzələ, musiqiyə, şeyrə həvəskar olur. Dili dost, kalbi hain, ben bile dostu neydim?
Maşallah Firuz müəllim, maşallah. Allah sizə can sağlığı versin. Özləm, çox sağ olun. Maşallah. Təşəkkürlər, var olun. Sağ olun, siz sağ olun. Bax havasında canlı-canlı ifşalar eşitmək hoşdur. Çox sağ olun. Allah sizə sağ olun. Minnətdarımızı bildirin. İntiqam qardaşımla, Elnur qardaşımı. Təşəkkür edirik. Sağ olun. Sağ olun. İnşallah indi sənətkarlarımızı müşahidə edəcəklər yəqin. Deyirəm, bu günləri sizin bəxtinizdən bağınızda hava biraz sərindir. Çünki hamısı dağlar oğlanlar gəlir. Bir üst dağlar olur, bir də dağlar qızı. Çox gözəl. Siz də dağlar qızı. Gəncədə bir sel var idi ki, gəl görəsən, çay kənddə. Allahın olsun, elə deyirəm, elə bəlkə də mən oradan gəlmişəm, belə o abı havanı götürdə gəlmişəm. O sərinliyi gətirdim. O sərinliyi gətirmişəm. O da ola bilər, Babək, ola bilər. O sərinliyi bəlkə ifandan bir tamaşaçılara yalsın da, hə? Gözəl bir Babəkdən canlı bir ifa gəlsin. Bilmedi ya, ay ceylan.
həsrət ilə bir an olub neyləmsən Kəlbəcər kimi qaqqıldayır, Kəlbəcərdən gəlsin o gözəl səs. Cəngavərimiz də cəngavər. Görürük laf ruhlandırır. Maşallah, maşallah. Da musiqiçilərin nə lazımdır dövlətin evlatları, qalib dövlətin bir vətəndaşları. Qarabağda, Kəlbəcərdə, Şuşada, Laçında, Qubadlıda, Zəngilanda inşallah. İnşallah. Bu səsimiz şaqqıldasın. Hüseynlərin arzusu artıq sona çatdı və reallaşdı. Bugündən inşallah hər birimiz Qarabağa dönəcəyik bir nəfər kimi və orada o gözəl Qarabağ şikəstələrimiz, sarı gəlinimiz, Şuşanın dağları o Qarabağımıza səslənəcək. Neçə illərdir burada Artıq xanım? Tarixi bir bizə yaşadan şəhidlərimizin ruhu şad olsun. Qazilərimizə, döyüşən oğullarımıza və Cənab Ali Başkomandanımız başda olmalı. Bax, müzəffər ordumuza əhsən deyək. Neçə illərdir ki, həsrətlə ifa edirdik Qarabağ şikəstəmizi, sarı gəlinimizi, Şuşanın dağlarını və bir çox Qarabağımıza aid yazılan mahnılarımız ki var, onu biz ağır acı ilə ifa edirdik. Sınıq qəlblə ifa edirdik. Yəni, şükürlər olsun bugünkü günümüzə artıq Qarabağ. Zəfər nəğməsi çox oxuyur. Bugündən belə Qarabağ şikəstəsini necə deyim? Sevinç hissləri ilə oxuyacaq. Qarabağ şikəstəsini sevinç hissləri ilə oxuyacaq. Böyük qürur hissi ilə ifa edəcək. Böyük cəsarət. Fikirləşirik elə sən ifa edir, elə danışdıq ki, bəlkə biz də indi biraz keçsin, yığışaq gedək Babəkkilə. Toğamaya gələk. İnşallah. Bəlkə bir yerdə gözəl bir canlı ifa edək. Oxuyağın. Nə xoşdu yalvarasan, nazlı yar hərdən bir Nə xoşdu yalvarasan, nazlı yar hərdən bir Sənin də dərdi və yetsin açar hərdən bir Qocaldır zaman
qocaldır insanı, qocaldır zaman. Ürəyin ateşi közü qocalmır. Dağları daşları əridən zaman. Başları erdən zaman, bilmirəm bəs niyə özü qocalmış. Bəxtiyar düşünək bizlərin dərin, xəyallar möhtəşəm, arzular şirin. Əsl sənətkarım, əsl insanım, sözü qocalsa da, sözü qocalmır. Düzdürmüşüm.
başa düzdürmüşəm. Al xanə burcu belə düzdürmüşəm. Yarın deyib deyər, yarın deyib deyər, belə düzdürmüşəm. Gözəl, canlı ifalarında öz yeri var. Bax, bizim bağda, belə deyərdik, tamaşaçılar üçün bir musiqi ziyafəti biz təqdim edirik hal-hazırda. Var olun, hər birinizə təşəkkür edirəm. Almaz xanım da, Firuz mənim də, Babək bəy də. Rəhmətlik Səbəndər Zayi, bizim çox böyük sənətkarımız, aktivamız. Deyir ki, aya, bu toydur, nətər eləmə, deyirlər, nətər oxuyaq, səs bu yüzdən gəlir, bir nətər fotu var, oxu da, oradan iki dur. İndi ondan musiqimiz gəlir, buradan oxuyuruq. Bu da gözəldir. Bu da gəlbət də gözəldir. Əslində bugünləri yeməyin dadına baxacaq, amma bu musiqilərlə böyük həzz aldıq, Babək, çox sağ ol. Yeməkdən çox elə musiqi ilə qidalandıq burada. Hə, demək olar ki. Valla, burada bizim operator qardaşlarımız var, sizin belə böyük komandanız var burada. Onlara da təşəkkürümü bildirirəm. Bizim səs rejissorumuz Mameda da təşəkkürümüzü bildirirəm. Elnur qardaşımızla. Elnura intiqam qardaşımız. İntiqam qardaşımız var olsunlar. İntiqam bəy, var olasınız. Almaz xanım, sizdən gözəl bir ifa eşidək. Gəlsin gözəl bir ifa. Gəlsin, gözəl bir ifa. İnşallah gəlsin, Almaz xanımdan gözəl bir mahnı gəlsin. Mən də durum yeməyəmə baxım, görəm nəsə olur. Çox sağ olun. Buyurun, mahnı gəlsin. Gözəl görünməyin əsas şərtlərindən biri də Renault plastikadır. Amma nə etməliyik? Həkimimizi düzgün seçməliyik. Baku Medical Plaza-da çalışan Sami Samin elə bu əməliyyatı həyata keçirən uzman həkimlərdəndir. Əziz xanımlarımız, bu əməliyyatı uğurlu həyata keçirmək üçün buyurun Sami Saminə müraciət edin. Növbəti sponsorumuz həm böyüklər üçün, həm də uşaqlar üçün qurd əleyhinə vasitə Verazol. Qurd yumurtaları gözlə görülməyəcəyi qədər kiçikdirlər. Bir toxunuşdan belə keçə bilərlər. Ailədə bir neçə nəfərdə qurd xəstəliyi olarsa, ailənin digər üzvlərinin də müalicə alması tövsiyə olunur. Gecələr yatan zaman ağız suyunun ifrazı, dişləri qıcama, qarında sancılar, iştahının kəsilməsi qurd xəstəliyinin əsas əlamətləridir. Qurd xəstəliyi vaxtında müalicə olunmadıqda xroniki hala keçir. Bu da uşaq orqanizminin fiziki və əqli inkişafını ləngidir. Təbii komponentlərdən ibarət uşaqlar üçün xüsusi hazırlanmış Verazol imalə tübləri və böyüklər üçün tablet forması qurd xəstəliklərinin müalicə və profilaktikasında istifadə olunur. Verazol imalə tübləri digər vasitələrdən fərqli olaraq bağırsaqdan tez sovrulur və effektiv təsir göstərir. Əgər sizin də uşaqlarınızda bu əlamətlər varsa, Verazol istifadə edin.
anamız xanım, təşəkkür edirik. Əhval ruhiyə, belə deyirik. Maşallah. Biz də bir rəqs etmək, rəqs etmək istədik. Babək, necədir vəziyyət səndə? Hər şey gözəldir, inşallah birazdan yeməyi gətirirəm. Bişibdir, yüksək səviyyədə. Onda anamızla. Onda gəlin belə eləyək. Biz gedək Babəkə kömək eləyək. Süfrəni hazırlayaq. Sahib mənim sizin ifanızı eşidək. Mən də bir mahnı oxuyum, tez özümü sizə yetirəm. Buyurun, buyurun. Gəlin, onda biz gedək. Gözəl musiqinin səbəbləri altında biz də süfrəni hazırladık. Sağ olun, ne sahib məlim, sağ olun. Hamınız gəlin. Babək də biz acından öldürdüyük. Gəl çıx da, ay Babək, gəl. Biz gəlmişik sizə qonaq.
Bak bize bak bak. Bak bize bak bak. Sağ ol. Sübek mi kaldım ayak. Sahip bize bak bak. Bak bize bak bak. Aman ayda dedi. Ha, sen pişirdin bize kartof. Bak kayran, bak kayran, bak kayran. Biraz yok şimdi. Demeli bak aziz dostlar. Ben sabırsızlık. Bunu ben göğütlerim. Ay tamam. Bak bak kuşlara bak. Bu bunun kapağı lazım. Bu bunun kapağı değil. Bu bir de silmesin ya. Kere yağı. Bak ben kere yağı. Kelbezeden getirdim. Kere yağından. Öz de tuzu da istiyordu da onun içindedir. Ben ondan yiyeyim. Söz yoktu bilirim. Bunu ben Almaz Hanım'a öz ellerimle, mübarek ellerimle. Ay ne güzel, ne güzel. Təqdim edirəm. Açar məndədir, Babək. Açar məndədir. Babək, nəyə açar bu? Babək, bağın açarı. Bağın açarı. Aaa. Ay, ne güzel. Babək, bu yeməyə daha söz ola bilməsə. Bu nə yeməliyini burandı? Sən onu açsın. Bak, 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 bak. Bu başqa məsələ. Əsas budur ya, əsas budur. Güzel. Əziz dostlar, əsas yeməyimiz gəldi. Bəh, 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 onda bir dəqiqə deyəm, bir dəqiqə deyəm. Ətrinə bax onun. Bax, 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 bu var ha, bax, bax, əsas budur. Qoy, şurada. Əsas budur. Özümə saxlamışdım. Hə, özümə saxlamışdım, tayı keçdi ev yox. Deyir, onu məndə yeyənəyəm, onu duzla ye. Gələ bir misal var. İstəyirəm ki, bizim Lord tumlarından danışın. Onu da yeyənə sonra çıxdıyarıq da, inşallah. Əsas məsələ, bax, bu hədiyələr sizin üçündür. Gedəndə verəcəm. Çox sağ olun. Evdə uşaqları sevindirərsiniz. Uşaqları olan uşaqları, babək. İndi mən olar üçün burada qaldım, yəni getmədim. İndi o açarda, gözüm o açarda qalıb ki, o evin açarını verəsiniz, burada dincələkdir. Babək, Lorddan da çox sağ ol. Nəinki yemək dadlıdır, gözəldir, razılaşar yəqin ki, tamaşaçılar da. Bu günləri bu hava gözəldir. Sənin o qonaqları necə pozitiv, ürəklə qarşılamağın gözəldir. Qonaqların çox gözəldir. Çox yaxşı insanlar, sənətkarlar dəvət etdin. Xanım, sözün əsl mənasında Azərbaycanın qaymaqlarıdır bunlar. Yəni, bəli. Bizlər fəxr eləyirik Azərbaycanımızın gözəl sənətkarları ilə. Onlarla qürur duyuruq. Nətər deyim? Zövq alırıq və qidalanırıq. Sağ ol, baba. Sən özün zövq alması, gürür duyulası bir sənətkarsan, həm də bir insansan. Düzdür, Allah təala böyük ustadlarımızın canı sağ eləsin. Yəni, gedənlərə rəhmət, qalanlara can sağlığı. Yəni ki, hərəsi ayrı-ayrılıqda pedagogdular, tələbələr yetişdirirlər. İçi mən qarşıq. Yəni, biz çalışdığımız qədər, bizə böyüklərimiz bu sənəti aşılayıb gətirib bugünkü günə kimi. Biz də çalışdığımız qədər, yəni gənc nəsilə ötürürük bu, necə deyim, muğamlarımızın sirlərini. Biz nə qədər mənimsəmişiksə, o qədər də biz tələbələrimizə aşılayırıq bunları. Var olun, çox sağ olun hər biriniz. Necədir, bəyəndiniz Babəkin qonaqlığını? Ey Allah, ey Allah, əllərin var olsun Babək. Mənə elə gəlir ki, efir xatirinə deyil bu bəyənmək. Yalnız səni qədər bilməsəm də azdan çoxdan mən də başarıram. Biraz az-az uydururam yeri gələndə. Başqələ dedi ki, Babəkin yol yoldaşlığına bələdik. Qonaqlığının da bu günləri şahidi olduq. Çox sağ olun, var olun. Bu günləri bizim bağda əsr bağ havası yaşadıq. Babəkin və dəyərli sənətkarlarımızın sayəsində. Açarın baxırın, oldu açarın. Sağ ol. Açarın neynirik, veririk. Veririk, veririk, əlbəttə. Hə, Sahib müəllim. Mütləq. Almaz xan, veririk, məmuniyyətlə. Özə alqışlar edin. Yəni, belə də ki, gəli siz də gələsin. Çox sağ olun, təşəkkür edirəm. Bəli. Bugünkü gündən belə, bir gün qalmağa verdik. Neçə vaxt burada? Bir həftə, 7 gün. Ola bilsin ki, hələ bir 2 ay getdi bu söhbət. Yəni ki, biraz deyil. Hər gələn qonağı belə qəbul eləsələr. Bəli, bəli. Hər həftə bir qonaq bir həftə. Çox sağ olun, Allah canınızı sağ eləsin. Təşəkkür edirəm. Xəzər televiziyası, Xəzər komandası var olsun. Aytəkin xanım, bu gözəl verilişin uzun ömürlü olsun. Amin. Gün o gün olsun sizi Qarabağa çağıraq. İnşallah. Və orada da biz açar verək ki, alın, Qarabağda biraz dincəlin. İnşallah. Allah nəsib eləsin. Çox sağ olun. Ən gözəl arzu budur, bəli. Sağ olun.